and Heshimon Mefta. Pişik ona görə seçdim ki, biz Qərb Azərbaycanda yaşayanda kənd yerində yaşayırdıq. Onu orada pinəçi peşəsinin işlədən yox idi. İndiki adı Krasnoselskidir. O vaxtki adı Çəmbərək kənd olub, Çəmbərək kənd rayonu. Suat da gözümün qabağındadır. Çox mənzərəli bir yer idi, çox mənzərəli. Neçə ildir bu peşəyə məşğulsunuz? 30 ildir. Peşə heç bir peşə ilə müqayisə olmasıdır. Peşənin öz incəlikləri var, öz xırdarlıqları var. Səbirli olmalısın. İnsanlarla ünsiyyətdə normal davranmalısın. Nə gücsə, bu gücdə düzəldərik də. Son altına o şəhərdə maşın olsaydı, qoy üstündən belə... Hər bir insana olur, gərək hamısından da yol gedə biləsən. Özünü xalqa da sevdirə biləsən, sənətdən də özü sevəsən. Sənətdən sevməsən, o işi görə bilməzsin. Bilinməsin də sən zəndə. Yaman günə qoyma da, qoyasansa şey eləməyin. Ay, o, normal bir şey alınacaq. Bir dənə ayaqqabı idi ki. Hamısını eləmişəm. Bu da, hadi, bax, burası. Ya, ya, bu. Burası, sıv burası. Burada heç nə yox. Ya. Sən də görmürsən? Burada heç nə yox. Burada olacaq heç nə yox. Onu atqlı elə, su bıraq. Ha? Atqlı eləyərik, üstələk. Ha, nə vaxt gələcəm? Amma 100% ha, bu ayaqqabı da bir dənə geyinir bu. Düşünün, yarım saatdən, bir saatdən sonra gəl götürün. Orada, Azərdə oturun. Gəl. Otur, yetin. Nə qədər eləyəcək? 2 manə. Su bıraqmasın ha, əsas. Yox, bıraqmasın. Qədimi peşədir, bu peşəyi işlətməyə cavanlara məsləhət görərdim. Bu işi sevərək gördüm. Həvəsi olmalıdır. Həvəsi olmayan insan heç tək bu peşə yox, o bir peşələri də işləyə bilməz. Qazancı da var, dolanmamız da var, hamısı. Yaxşı pinəçi işini sevməli. İşini sevərək görəndə hər şey yaxşı olur. Ayaqqabıda çox incəliklər var. Onu gərək elə işləyirsən ki, o gördüyün işlər görünməyə, nətər var, elə də alınmalıdır. Əl işidir, hamısı əl işi gedir. Tək-tək maşından işləyə bilirsən, ancaq başdan əyə hamısı əl işləri gedir. Bu işdə o qədər də mexaniki qurğular lazım gəlmir. Qayıtsaydı, Zeynə bu işin orada məşğul olmaq istəyirdi. Yenə öz peşəmi seçərdim ki, məşğul olardım. Həmin kətdə. Həmin kətdə.